Son 10 ildə Azərbaycan iqtisadiyyatına 132 milyard ABŞ dolları həcmində investisiya qoyulub. Bu dövrdə ölkədə 1200-dən çox Avropa şirkəti qeyd alınıb. Bunu İqtisadi İnkişaf Nazirinin Mavini Sevinç Həsənova Bakıda keçirilən 1-ci Avropa-Azərbaycan İnvestisiya Konferansında deyib. Bu konferansda Azərbaycan və Avropanı təmsil edən 300-ədək biznes qurumlarının nümayəndələri iştirak edib. Konferansın əsas məqsədi yeni layihələrin gələcək biznes imkanlarını müzakirə biznes əlaqələrinin qurulmasıdır. Nazir Mavin Azərbaycanda biznes imkanlarının yüksək sürətlə inkişaf etdiyini vurğulayıb. Biznes mühiti daim Azərbaycanda yaxşılaşır və bunu beynəlxalq təşkilatlar da öz hesabatlarında qeyd edir. Azərbaycan hökuməti öz islahatlarını bundan sonra da davam eləyəcəkdir və biz biznesin həm maliyyə cəhətdən dəstəklənməsi, həm onlara münbit şəraitin yaradılması, vergi siyasəti vasitəsilə də bütün dəstəklər göstərilir. Ölkədə infrastruktur quruculuğu da məhz biznesin inkişafına yönəlib. Avropa Birliyinin Azərbaycandakı missiyasının rəhbəri vəzifəsini icra edən Toralf Pis də iqtisadi inkişafdan danışıb. Amma bununla belə o Azərbaycanın biznes mühitini yaxşılaşdırmaq üçün bəzi problemləri həll etməli olduğunu da vurğulayıb. This include for instance corruption, tax rates. Bunlara, məsələn, korrupsiya, vergi dərəcələri, peşə hazırlığı olmayan işçi qüvvəsindən istifadə, maliyyə və vergi mənbələrindən sui-istifadə kimi hallar daxildir. Biz hökumətin bu problemlərinin mövcudluğunun etiraf etməsinə, onlara qarşı mübarizə strategiyasının işləyib hazırlamasına müsbət yanaşırıq. Məsələn, neft gəlirlərindən kəskin asılılığın aradan qaldırılması istiqamətində. Bu strategiyanın uğuru tez bir zamanda rəqabət məcəlləsinin qəbulundan da asıldı. Belə bir addım potensial xarici investorlar tərəfindən yüksək qiymətləndirilir. Onlar Azərbaycanı inkişaf edən dünya bazarının ciddi bir hissəsi kimi nəzərdən keçirməyə başlayardılar. Azərbaycan Ümumdünya Ticarət Təşkilatına daxil olmaq istiqamətində cəhətlər göstərsə də, özünün inkişaf edən bazar kimi mövqeyinin güclənməsi istiqamətində başqa bir addım atmış olardı. Toraf Pez əlavə eləyib ki, Avropa Birliyinin bu istiqamətdə irəli sürdüyü iqtisadi əməkdaşlıq təklifləri həm xarici investorlara Azərbaycanda, həm də Azərbaycan investorlarına Avropa bazarında əlverişli şərait yarada bilər.